Bakıda və Abşeron yarımadasında iyulun 6-sında hava şəraitinin dəyişkən bulud olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, gecə və səhər yarımadanın bəzi yerlərində qısa müddətli yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Şimal-şərq küləyi əsəcək, havanın istiliyi gecə 20-24 dərəcə isti, gündüz 28-33 dərəcə isti olacaq. Atmosfer təzyiqi 754 mm civə sütunu olacaq. Nisbi rütubət gecə 70-80%, gündüz 40-50% olacaq. Azərbaycanın əsasən dağlıq və dağətəyi rayonlarında arabir yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Axşama doğru tədricən kəsiləcək, mülayim şək küləyi əsəcək. Havanın istiliyi gecə 20-24 dərəcə isti, gündüz 29-34 dərəcə isti, dağlarda gecə 8-14 dərəcə isti, gündüz 13-18 dərəcə isti olacaq.